hərbi xidməti icra edərkən yaralandınız, deyək ki, 5 gün çox ağır formada reanimasiyada keçirdiniz və komada idi. Bəli, çox ciddi suallar var idi ki, nələr baş verəcək. Ayağa qalxmanız bir güc idi. Hələ bir bundan sonra da böyük idmana qayıdışınız böyük bir əzmin göstəricisi idi. Bu bizim hamımız üçün həyatda bir dərs ola biləcək bir addımdı. İçinizdə öz-özünüzə hər hansı tərəddüdünüz, sualınız var idi mi? Bəlkə ixtisas dəyişim, bəlkə başqa sahədən, başqa yoldan davam edim. Var idi mi belə suallarınız? Yəni, 18 yaşım vardı. 99-cu ilə 19 yaşım tamam olmamışdı bu hadisə başıma gələndə. Yəni, 5 gün koma vəziyyətində qaldım. Həkimlər hətta yaxınlara, qohumlara, valideynlərimə dedilər ki, hazırlığınızı görün, öləcək, sağ qalmayacaq. İdmançıdır, ürəyi sağlamdır, ona elə ürəyi döyünür. Yəni, 5 gün sonra anamın səsinə komadan ayıldım. Allah bütün anaların kömək olsun. Amin. Allah. Yəni, anamı görə bilmədim. Yəni, bu yaralanma nəticəsində görmə qabiliyyətimi tamam itirdim. Və evimizə birinci qrup Qarabağ müharibəsi 50 kimi döndüm. Çətin idi o ilk günlər bu vəziyyətə alışmaq. Lakin dostlarım, ailəm, mənim yaxınlarım yanımda oldu və şükür olsun Allahın böyüklüyünə bugün bu dərəcəyə, bu səviyyəyə çatmışıq. İdmana qayıtdınız. Yəni... İdmana qayıdışda çox belə təsadüf edilməzdim. Yəni, qismətdir də belə oldu ki, yəni, o vaxt İdman Nazirliyində bir şöbə müdürü, gözəl insan var idi, Tağı müəllim. Mən İdman Naziri, o vaxt ki, İdman Nazirimiz Əbülfəz Qarayevə müraciət elədim ki, önə bir idmançı kimi malicəmlə bağlı, o da məruzə elədi. Olimpiya Komitəsinin o vaxt da prezidenti idi, bizim dostumuz İlham Əliyev cənabı. Cənab prezidentimiz məni yolladılar Moskva şəhərində, böyük bir klinika var idi, orada göz mərkəzi, orada məni yoxladılar. Lakin həkimlər dedilər ki, bugünkü gün tibbdə səni görməyə qaytarmaq hələ ki mümkün deyil. Vətənə döndükdə o nazirliyə gedəndə, mən orada Tağı müəllimlə söhbət edəndə dedim ki, bu Paralimpiya hərəkatı işitmişəm. Paralimpiya oyunlarında gözdən əlillər üçün hər hansı bir idman növü varmı? Hələ yanında o zəng elədi Milli Paralimpiya Komitəsinə. Orada maraqlandı ki, bu gözdən əlillər üçün nə var orada? Orada bildirdilər ki, cüdo idman növü var. Mənim qədər də bəlkə o sevindi. Və elə telefonda dedi ki, indi sizin yanımıza bir cavan oğlanı göndərəcəm. Gələcək dünya Avropa Olimpiya çempionu. Üzümə dedi ki, eləm, get sabahdan məşqlərə başla, sənin alnıma yazılıb, sən dünya Avropa Olimpiya çempionasın. O, yəqin ki, o istəyi, o yəni, əzmi görmüşdü məndə. Və şükürlü olsun Allahın böyüklüyünə. 2002-ci il noyabrın 1-dən mən yenidən idmana qayıtdım. Lakin bu dəfə Paralimpiya hərəkətində. Və şükürlə olsun Allahın böyüklüyünə, bu idmana qayıdışı mənim həyatımda yeni bir səhifə açdı və özümüzü təsdiq elədik.